Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Əslində bu videonu 2 ay əvvəl çəkmək fikrində idim. Sadəcə dedim ki, daha dəqiqləşsin və daha dəqiq formatda məlumat verim. 2021-22-ci ildə videolarımı paylaşanda, bəzi hallarda bu IELTS məsələsində, xaricə təhsil məsələsində toxunanda bir sözüm var idi ki, bir müddət sonra Polşa universitetlərində də IELTS tələbləri qoyulacaq və hətta deyirdim ki, çalışın ki, IELTS-i alın, bir 5-5, 6-6-5 öz viza sənədlərinizin içərisində qoyun ki, bu sizin üçün bir avantaj olsun. Və bunun üzərinə mənə yazanlar da olurdu ki, yalan məlumatdır, IELTS-i heç qoymadın, viza ala bilərsən. Əlbəttə ki, bu mümkündür. Amma vizada sənin hər hansı bir dil sertifikatının olması ən azından səni 20-30% qabağa ata bilər. Və indi hal-hazırda Polşada universitetlərin bəziləri, bildiyimiz, tanıdığımız bəzi universitetlər artıq IELTS-i olmayan və ya da tək IELTS deyil, burada Cambridge imtihanlarının digər hissələrini və bəzi tanınan rəsmi imtihanları hər hansı birini keçdikdən sonra sizə diplomu verə bilər. Məsələn, ad çəkməyəcəm, bir universitet var ki, Polşada tələb qoyub ki, sən mənə, məsələn, sadaladığı bəzi sertifikatlar var, içərisində IELTS-i ən birinci yerdədir. Bu sertifikatlardan 6 və 6-5-in yoxdursa, məsələn, sənin diplom verilməsi çətinləşir. Və üstəlik də mən bunu həmişə deyirəm, indi də deyirəm, artıq bir neçə ildə sonra Polşa universitetləri demək olar ki, necə ki İtaliya IELTS-dən qəbul edir, Almaniya IELTS-dən qəbul edir və yaxud da dil imtihanıdır və yaxud da digər ölkələr də həmçində IELTS tələbi qoyub, Polşa da artıq bu tələbi qoyacaq. Çünki gedən tələbələr çoxdur və necə deyərlər, say hesabı dəhşət sayda çoxdur. Ona görə də bu tələbi qoyur ki, kimlər bu, necə deyim, kriteriyaları cavablaya bilirsə, yəni kriteriyaları ötə bilirsə, o şəxslər verəcək universitetlərə və vizada alıb daxil-daxil şəkildə gedəcəklər. Və bu fikri də həmişə deyirəm və yadda da saxlayın. Çünki dünya həqiqətən də dəyişir və universitetlər də bəzilər rəqabətə girdiyinə görə bunu tələb kimi qoyurlar. Ona görə də necə deyərlər, çalışın özü üçün IELTS-ə, Duolingo imtihanlarına və yaxud da Cambridge-ə rəsmi imtihanlarına özü üçün self-study edib hazırlaşın və ən azından Polşaya gedəcək sizə, lap problem yoxdur, Slovakiya olsun və yaxud da digər ölkə olsun, Macarstan olsun, çalışın əlbizdə 6-6-5 IELTS olsun ki, bu sizi irəli atsın. Demirəm ki, IELTS olmayan bir tələbə qəbul ola bilməz və yaxud da demirəm ki, IELTS olmayan bir tələbə viza ala bilməz. Amma sizin üçün IELTS-in olması gələcəkdə Erasmus-a və yaxud da digər şeylərdə, hətta bu fikrim də yadımda ki, Erasmus-da sizə kömək ola bilər və hal-hazırda da sizə, necə deyim, universitetlərin bəziləri IELTS-u yoxdursa diplom vermir. Şəxsən mənim neçə yaxın dostum var ki, düzəltmişik, xaricdədir. Hal-hazırda tələb qoyublar, ikinci kursa keçirlər və deyiblər ki, üçüncü kurs bitəndə, yəni məsələn bakalavrdır və yaxud da magistrin elə ikinci kursdan keçən bir dostumuza ümumi qruplarında da veriblər və məlumat kimi də verib ki, çalışın ki, bir il ərzində və yaxud da 6 ərzində IELTS-i alın və bizə təqdim edin. Ona görə də qəs, məsləhətim gec olmamış özü üçün başlayın. Yəni, self-study eləyə bilərsiniz. Bunları daha rahat şəkildə eləyə bilərsiniz. Hər hansı bir kömək lazım olsa da tam təmənnası sizlərə kömək etməyə hazıram. Çox sağ olun.